deyəsən, yaxşı bir nəticəni aprel hadisələri tək Azərbaycanın daxilində müzakirə olunsaydı, təbii ki, həmin o ekspertlərin Azərbaycan auditoriyası üçün rəyləri kifayət qədər önəmli bir şey. Ancaq aprel hadisələri dəli oldu ki, tək daxilində müzakirə olunan mövzu olmadı. Yəni, ermənilərin əlinə yeni bir şans düşmüşdü 94-cü ildən bu yana. Yenidən informasiya, bizim o dediyimiz informasiya mühafizəsində qoşula bilsin və yenidən Azərbaycanın 94-cü il danışıqlarına əməl etməsini çağırmasın. Yəni, bizim argumentlərimizin kifayət qədər olmasına baxmayaraq biz bu informasiya mühafizəsindən özümüzü saxlayırıq. Bugün bizim burada dəyərli ekspertlərimiz iştirak edirlər və həmin dəyərli ekspertlərimizin sayəsində biz bizim arxımızdakı suallara cavab tapmaq istəyirik və ilk piyaderimiz Mübariz Əhmədoğlu, Siyasi İnnovasiyalar və Texnologiyalar Mərkəzinin rəhbəri və Elxan Şahinoğlu, Atlas Araşdırmalar Mərkəzinin rəhbəri, eləcə də Qarabağ Azadlıq Təşkilatının səbri Akif Nabı. Bugün birinci sesiyada bizə bayaq edilərdiyim vəziyyətlər, vəziyyətlər daha çox geosiyasi və daha çox Ermənistan və Azərbaycanda olan siyasi proseslərlə bağlı öz fikirlərini bildirəcək. Hər bir çıxışçının demək olar ki, mövzuları təxmin olaraq göstərilir ki, o mövzular haqqında danışırız. Çünki biz bunun nəticəsini bir kitabça kimi çap edib yaymaq fikrindəyik. Ona görə olabilsin ki, bizim rekord əvvəldə var. Yəni, bu, biz mətbuatı təbii ki, burada görmək istəyirdik, ancaq fikirləşdirir mətbuat bəzi kontekstdən bir şeyi götürüb, qaçıb verir, məqalə hazırlamağa daha çox önəm verir. Bizə maraqlıdır ki, biz bu kontekstdən çıxan informasiyadan əvvəl daha çox bir yetinməkini vermək. Bazı mənim buyurun sözsünüz. Hər bir çıxışınız üstə 10 dəqiqə alıb bir baxın. Minnətdaram, yəni mən bir başa düşürəm, nə qədər keçmiş olsam. Ondan sonra Ermənistan Azərbaycanın bağlı vəziyyətidir. İlk ilə çalışacağım bu məsələdə mümkün qədər tez formasını tanışım. Yəni ki, həmkarlarımla bir yerdə. Aprel hadisələri olmalı idimi bir məna və aprel hadisələrinin olması təhsil Ermənistanın sülh geçici yolu ilə Dağlıq Qarabağ tənzimləməsinə hazır olmaması nəticəsi idi, yox. Ermənistanın əlavə addımları da var idi. Fakt 2, Azərbaycan iqtisadi cəhətdən üstünlüyü əl almışdı. Hərbi üstünlük Azərbaycanda idi. Azərbaycan geosiyasi üstünlüyü ələ keçirirdi. Aprel hadisələrinin Azərbaycan prezidentinin ABŞ-da 4-cü nüvə samitində iştirakı zamanı baş verməsi mənə başa düşürəm ən işarəli hadisədir. Azərbaycan prezidenti ABŞ-da çox uğurlu görüşlər keçirdi. Ermənistan ermənilərin havadarları yer gəlsini gözləmirdi. ABŞ prezidenti Barack Obama Azərbaycanın nüvə təhlükəsindəki roluna mənim fikrimcə dəyərindən artıq qiymət verdi. Biz İranın nüvə məsələsi ilə bağlı müəyyən problem, müəyyən məsələlərdə iştirak eləmişdik. Amma mən hesab edirəm ki, ABŞ prezidentinin Azərbaycanın roluna verdiyi dəyər daha üstün dəyəridir, olduğundan artıq dəyəridir. Bu istər-istəməz müəyyən dairələrdə narahatçılıq yaratmalıdır. Söhbət yəni təkcə qısqanclığından getirir. 2014-cü ildə Ermənistan Avropa Dövlət Sərhəddində, uzun ödən qoşunların təmas xəttində, eləcə 2015-ci ildə, bütün 2015-ci il boyu həm dövlət sərhədində, həm qoşunların təmas xəttində hərbi intensivliklərin sayı hədsiz çox olur, hərbi intensivlik çox üstün olur, itkilərin sayı hədsiz çox olur, eləcə də Ermənistanın təxribatlarının sayı da çox olur. Mən sizə 2015-ci ildə, hamımızın bəlkə də ağlına gələcək tək 2014-cü il avqustun, yəni özü də Rusiya vətəndaşıdır, maşının dövlət nömrə nişanında aydın görünür. Gətirdi tavuşa, tavuşda o boyda maşın 2 saat ərzində elə manevrlər elədi Rusiya nömrəsi ilə. Azərbaycan hərbçiləri o maşına, o maşını neytrallaşdırmalı idi. Yəni ermənilər ona görə getdirir, o
təxribatına görə getdilər ki, Azərbaycan ərbisləri Rusiya mülkiyyətinə atəş açsın. Azərbaycanlar atəş açdı. Ermənilərin məqsədi Moskva ilə Bakını üstə qoymaq idi. Ketrentini qaldırmaq idi. Yəni, alınmaq. Rusiya nə Ketrent sifətində, nə özü, öz sifətində. Demək olar ki, heç bir reaksiya verilmək. 2016-cı ilin fevralında o zaman Ermənistanın müdafiə naziri, David müdafiə nazirinin müavini David Donoyan, hansı ki müdafiə nazirində qərb əlaqələrə mənsub şəxs idi, NATO-da demək statik müdafiə konsepsiyasından imtina edilib, ram edilmə, cilovlama konsepsiyasına keçidi təsdiqlətdirdi. Bu müzakirəsi başa çatdı, ikinci müzakirə başa çatdı. 2016-cı ilin fevralında. Bu konsepsiya nə deyir? Yəni, ermənilər deyir ki, biz həmişə Azərbaycan təxribatlarına cavab vermişik, amma erməni tərəfi Azərbaycanı güclü bilir. Biz isə Azərbaycanın həqiqi mənədə zəifik, yəni sayımız azdır, silahlarımız azdır. Biz keyfiyyətimizlə Azərbaycanın kəmiyyət üstünlüklərini neytrallaşdırmalıyıq. Çox təəssüf ki, NATO buna belə deyir ki, yəni, o zaman mahiyyətini tutmalıyan isə o qaydalara Avropa İttifaqı və bizim qonşumuz müsəlman dövləti İran. Bunlardan başqa Ermənistanın müttəfiqi yoxdur. Aprel hadisələrinə gedən yol paralel onun ayrı bir nəticəsidir. Ayrı bir xronologiyası var. 2014-cü ildən təxribat başladıqca Ermənistanın daxilində şəxsən Sev Sərkisiyan başa düşdü ki, Azərbaycanı cavab verə bilməyəcək. Ona görə başa düşürdü ki, Ermənistan məğlub olacaq və məğlubiyyəti üçün şəriklər həm də təsadüf edir. Qaldı ki, hadisələrin perspektivinə. Mən də başa düşürəm, aprel hadisələri geosiyasi prizmadan bülük hadisə idi və elə bayaq sözümü də dedim, ATƏT-in Münsulub həmsədirləri nəticədə çıxardılar. Fransa və ABŞ hal-hazırda mən hətta deyərdim ki, Azərbaycanın maraqları prizmasından hərəkət edirlər. Yəni, hər hansısa bir dövlət Dağlı Qarabağ məsələsində obyektiv mövqe edərsə, o elə ədalətli mövqedir. Tarixdə ilk dəfədir ki, ABŞ-ın regionda olan 3 səfirinin 3-ü də Dağlı Qarabağ məsələsinə münasibət bildirir hal-hazırda. Azərbaycandakı, Ermənistandakı səfirləri başa düşmürlər. ABŞ-ın Gürcistandakı səfiri Dağlı Qarabağ məsələsinə məşğuldur. Həm aprel hadisələri dövründə məşğuldu, həm də ondan sonra ilk dəfə o hadisələrə belə deməyə yüksək münasibət getirir. ABŞ-ın ATƏT-in Münz qrupunda yeni həmsədri Foglan yaranmış vəziyyətdən çıxış üçün ən ideal addımı atıb. Mən ilə başa düşürüm. Ermənistanda olarkən bəyənlədi ki, Foglan o Yerevana gəlməzdən qabaq New York-da olub, BMT-nin rəhbəri ilə görüş keçirir. Və BMT-nin rəhbərliyi Foglanda söz verir ki, Dağlı Qarabağ tənzimləməsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının yeni qətnaməsi lazım olacaqsa, bunu verəcək. Bu çox, belə deyək də, işarəli hadisədir ki, bunu Amerikanın təmsilçisi deyil. Fransanın mövqeyi, mənimlə başa düşürəm, mətbuatda da çox demişəm, bəzən əvəz dediyi məsələlərlə, mən də razıyam, imkan olsa qayıdacam əvəz dediyi məsələlərlə, bizim mətbuatdan bağlı dediyi üçün qayıdacam. Hətta belə deyək də, Fransanın erməni fərzindən uzaqlaşması ilə bağlı dediyi fikirə bizim öz mətbuatımızda belə deyilər mübahisə yaradıb, amma bilirsiniz ki, yəni mən elə mübahisələrdən, elə fikirləri deməkdən çəkinən qorxan adam deyiləm, sözümün də üstündə dururam. Yalnız aprel hadisələri Rusiyanın belə deyək də mövqeyində keyfiyyət dəyişikliyi yaradır. Ədəbət namı. Rusiya bugün Dağlı Qarabağ münaqişəsinin həllinə çox hazır. Amma Rusiya Dağlı Qarabağ münaqişəsinin həllində özünün yeni bir marağını yaradır. Rusiya başa düşür ki, Cənubi Qafqazda Dağlı Qarabağ münaqişəsinin həll olunması ilə o elə bir yeni mexanizm yarada bilməlidir ki, Qərbin burada imkanları azalsın, xüsusən hərbi imkanları Qərb bu regionda heç bir zaman əlavə hərbi imkanları yarada bilməsin və region tövlükdə birbaşa və yaxud dolayısı yolla yəni Rusiyanın təsiri altındadır. Və o Dağlı Qarabağ münaqişəsinə regionu tövlükdə təsir altında saxlamaq məqsədində təkcə Azərbaycan və Ermənistan nəzərdə tutulur. O cümlədən Gürcüstan da belə demək mümkünsə Rusiyanın planındadır. Herpetrasyanın dediyi söz var, o məşhur televizyon dövrə
dışındakı Rusiya yaxın şəhərdə, Suriyada böyük işlər görür. Cənubi Qafqazda belə yanar ocağı qoya bilməz. Zaqafqaziyada belə yanar ocağı qoya bilməz. O demədi, Dağlı Qarabağ münaqişəsi regionunda, o demədi Ermənistan və Azərbaycanda, Zaqafqaziyada dedi. Yəni, Rusiya üçün hal-hazırda Dağlı Qarabağ məsələsi bu. İndi mən bayaqda burada söhbət deyəndə dedim, yəni hal-hazırda Azərbaycan və erməni diasporlarına olan təzyiqlər və Gürcistanın qarşısında baş verən bəzi hadisələr, vaxt azlıya mən o şeylərə çox keçməyəcəm, bunu deməyi göstərir. Ona görə hal-hazırda aktiv hadisələrinin ən yaratdığı nəticələrdən biri aktivlikdir. O aktivlikdə ABŞ və Fransa, Fransa biraz pasivdir ilə ABŞ-ı götürək. ABŞ elə bütün qəlbin timsalıdır. ABŞ ilə Rusiya arasında nəzəri konseptual fikir ayrılır. Hansı belə deyək də yanaşma qalib gələcəksə, təbii ki, yəni, maraqlıdır ki, ABŞ-ın son yanaşması qalib gəlsin. Çünki regionun belə deyək də o destruktiv proseslərə belə deyək də o qədər də imkan verməyəcək. Qaldı ki, burada Əbəs bəy indi Azərbaycan mətbuatı ilə bağlı deyir ki, Azərbaycan mətbuatında bəzi şeylər deyilir. Əvvəl Azərbaycan mətbuatı şəxsən Dağlı Qarabağ tənzimləməsində hakimiyyətin mövqeyi ilə çox hesablaşan mətbuat. Amma mən düşünmürəm ki, yəni erməni ekspertləri də belə deyək ki, yəni özlərinin tam doğruluğunu göstərirlər. Mən çox sadə burada hamı erməniləri, bu əksəriyyət erməni mətbuatını çox öyrəndir ki, bir gün oxuyur, kim para gün oxuyur, bu ayrı məsələ və ya kim 20-30 il oxuyur, bu ayrı məsələdir. Maarifə sərgisi və ya nə qədər altı sanlı erməni ekspertləri mən sizə deyə bilərəm ki, Leontief Petrosyanın məşhur çıxışını kommentari deyəndə hamısı dedilər ki, Leontief Petrosyanın dediyində təzə bir şey yoxdur, biz hamımız bunu bilirik. Yəni, Leontief Petrosyan dedi, rayonları qayıtmalıdır, filan şeylər. İndi mən də şəxsən əvvəzin özündən xahiş edirəm, bu, burada oturan ekspertlərdən xahiş edirəm. Aleksandr İskəndəryan, Manuel Sarkisyan, Kirakosyan, kimi deyirsiniz? Götürün onlara axtarış verin. Onların hansısa birində yenilənmiş maddi prinsiplərinin bir orta səhvəli izahına rast gəlsəz, siz nə şəkləsiniz, onu qəbul edəcək. Mümkün deyil. Regionun ən böyük problemi odur ki, erməni ekspertlərinin Dağlıq Qarabağ məsələsində Ermənistan-Azərbaycan münaqişəsinə münasibəti belə də hədsiz bir tərəfdədir. Azərbaycan ekspertlər, Azərbaycan mətbuat ictimai siyasi müdür. Dağlıq Qarabağ məsələsinə daha geniş yanaşma göstərə bilir. Mən mətbuatda, dövlət mətbuatında daimi çıxış edirəm və bu günlərdə bizim məsələn, mən çəkilmədən deyə bilərəm o saatin adı, yəni vaxtilə AFA'da, Trinddə gedən proyekt, indi First News-də gedir bax bu dəqiqə. Oxuyun, həftədə bir, iki dəfə, üç dəfə bizim yazılarımız gedir, tək mənim yazılarım deyil. Mən sizə tam səmiyyətlə deyirəm ki, hətta Azərbaycan prizmasının ağırlı hesab olan məsələləri biz müzakirə çıxardırıq. Biz müzakirə çıxardırıq. Ən nəhayət sözümü, yəni daha optimist bunu da bitirmək istəyirəm. Xüsusən, yəni mən elə Əvəz bəyin çıxışından bildim ki, yəni biz də bizim xarici dostlarımız da iştirak edir, xarici ölkə sərtliklərində nümayəndəsi iştirak edir. Afil hadisələrinin bir balası var, övladı var. Sülh platforması. Mən sizə deyirəm, Azərbaycan dövlətinin mətbəxinin belə dedir, qoxusuna bələd olan adam kimi. Mən sizə deyirəm, gəl sülh platformasına dəstək versən, Dağlıq Qarabağ problemi də həll olunur, Ermənistan-Azərbaycan arasındakı münasibətlər də normallaşır, region bütün vəziyyətdən çıxır. Amma ABŞ ilə Avropa İttifaqının dəstəyi lazımdır sülh platformasına. Daxılda gedən vəziyyəti mən sizə yenə deyirəm, mən bilirəm. Yəni mən demirəm ki, ermənilər oradan qasır gəlir, ermənilər güya erməni prizmasına baxanda satılını qırırlar, dəstək verir. Siz də qərb işləməkdə dəstək versən, mən elə başa düşürəm, daha nüfuzlu, daha sanmalı ermənilər gəlib qoşulacaq. Aprel hadisələrini yenidən balası, övladı, sülh platformasıdır. Buna da nəzərə alın. Minnətlər arasındayım. Çox sağ olun, Bazı müəllim. Yəni, mən Azərbaycan mətbuatımla bağlı dediklərim insafsızlıq olmasın. Yəni, mən də bilirəm ki, First News-un da kifayət qədər. Yox, First News-un yox, yəni... Mən Azərbaycan televiziyasında, ictimai televiziyasında, mən Fransa ilə bağlı nə bu da səhvdirsə fikirlər səsləndirmişəm. Fransanın ermənilər münasibəti ilə bağlı, Fransanın ədalətli mövqeyi ilə bağlı, Azərbaycan ictimaiyyətinin şok görünən fikirlər səsləndirmişəm. Əmin olmaq istəyirəm ki, biz fərqli televizyalara baxmırıq. Hacım, mən sizə bir söz deyim. Mənim son illərdə ki, çox sevdiyim bir analitik sayt var, strateq az saytı. Mən
dəfələrlə oxuyuram mətbuat. Hoçum müraciət götürmə əlaqəsi var. Yəni yolun deyirəm. Yəni təhlillər var. Yox. Yəni ona görə Elxan müəllimi eşidək. Yəni müzakirələr üçün vaxtımız olacaq. Elxan müəllim buyurun siz də təbii ki Mübariz müəllim toxunduğu məsələlər artıq toxundu və siz də bu mövzuda olan yeni məsələlərlə İkinci adımdakı bu bəlli hadisədir.
Ermənistan ixtiyarı İskəndər raketlərini verdi. Düzdür, müəyyən mübahisələr var ki, bu Ermənistan verildi, yoxsa Rusiyanın orada kəhli bazalarını yerləşdirildi. Bu mənzərə elə bir mənasıdır ki, əsas öz bir raketlər Ermənistan ərazisindədir. Və Rusiya belə bir açıqlama da vermədi ki, o raketlər Dağlıq Qarabağda yerləşdirilməyəcək. Ona görə bu iki adımı ilə mən düşünürəm ki, Rusiya kimin yanında olduğunu göstərdi və həmin hadisələrdə Lavrov Bakıya da gəlmişdi. Biz də 10 səfər əvvəlindən planlaşdırdığımız ki, aprelin 7-sində Bakıda 3 ölkənin xarici işlər nazirləri görüşdü. Azərbaycan, İran və Rusiya. Xatırladıram Lavrovun oradakı açıqlaması. Birinci açıqlaması o idi ki, 7 rayonun boşaldılması mümkündür, amma bu Qarabağın statusuna eyni vaxtda həll olunmalı. Bu fakt, bir paket həll var, yəni ki, Azərbaycan heç bir adam buna gedə bilməz. İkinci açıqlaması nə idi? Snayperlər geri çəkilməli. Azərbaycan da buna gedə bilməz. Hətta Sankt-Peterburqda prezidentlərin görüşündə çox çalışdılar ki, monitoring qrupunun, cəhbə bölgəsində monitoring aparan qrupun heyətini artırsınlar, Azərbaycan haqlı olaraq buna getməli. Bu bir də onu göstərir ki, Rusiyanın xoş niyyəti yoxdur və Rusiyanın atdığı addımlar Qarabağ münaqişəsinin əlində Azərbaycan maraqlarına uyğun deyil. İnformasiya blokadası, əvvəl sonra buna toxundu ki, informasiyalar səlis deyil idi, çox informasiya kirliliyi var idi. Məsəl üçün, insanlarda həddindən çox çox yüksəliyi yaradırdı bəzi informasiya. 5 rayonu alınacaq, 7 rayonu alınacaq, böyük dövlətlər Ermənistanə təzyiq edəcək. Bu, aslında bundan heç bir deyilə sonradan özünü doğrultmadı. Amerika mövqeyindən burada söhbət açıldı. Mən də razıyam ki, bəli, son illər Amerika üçün ona görə dayandırıldı ki, Rusiyadan təzyiq oldu. Bunu açıq etiraf etmək lazım. Rusiya prezidentinin hər iki dövlət başına zəngindən sonra atəşkəsin rəyat olunmasına qərar verildi. Əgər Azərbaycan hər bir üstünlüyü var idi o günlərdə, bu üstünlüyü davam etdirmək imkanımız var idi. Amma Rusiyadan faktiki Azərbaycana aprel döyüşlərinin təkrarlama ehtimalı mən yüksək qiymətləndirəm, düzdür. Onu da etiraf etmək lazımdır ki, indi 90-cı illər deyil. Yəni, aylarla, illərlə müharibə aparmaq imkanı Azərbaycan üçün çətirdi. Azərbaycan bölgədə çox böyük regional layihələr də yaradır. Onlar üçün müəyyən təhlükələr yarana bilər. Rusiya və İranın müharibə şəraitində özünü necə aparacağı da bizə bəlli deyil ki, çünki hər iki tərəfdən biz təhlükə gözləyə bilər. Ona görə böyük, maşdablı bir müharibənin baş verəcəyi mən ehtimal etmirəm. Amma düşünürəm ki, Ermənistana qarşı təzyiq davam edəcək və növbəti sessiyə keçəcəyik. Akif müəllim, daha çox artıq sizə cəhbə bölgəsindəki o vəziyyət, dağıntılar, etkilər, yəni bu qazançlarımız və etkilərimiz qalıb. Həşərin bu məsələyə dəvə qəncə biləsiniz. Yəni, çox sağ olun və əvvələ təşəkkür edirəm ki, belə bir vacib müzakirə təşkil edəmişsiniz. Doğrudan da mübadilə aparmağa ehtiyac var. İstər-istəməz siz o gördüyünüz şərtidir və mən burada ekspert kimi yox, Qarabağda təşkilatının rəhbəri kimi çıxış edirəm və Qarabağ, Dağlıq Qarabağ münaqişəsinin həllinə dair özünün mövqeyi və konsepsiyası olan təşkilatının rəhbəri kimi. Aprel hadisələri, aprel döyüşləri həm Azərbaycanda, həm Ermənistanda çox ciddi qarşılandı. Mübariz bəy burada qeyd elədi, mən də Ermənistan mətbuatını ciddi şəkildə izləyirəm gündəri. Və orada bir neçə mən məqaləyə rast gəldim ki, Ermənistanın Dağlıq Qarabağ münaqişəsinin həllinə münasibətini iki dövrə bölürdü o məqalələrdə. Aprel döyüşlərinə qədər olan ki, bölgə, aprel döyüşlərindən sonraki bölgə. Aprel döyüşlərinə qədər Ermənistan cəmiyyətində, ekspertlərinin içərisində, siyasilərinin də, ictimailərinin içərisində belə bir hakim fikir mövcud idi ki, Qarabağ məsələsi artıq həll olunubdur və Azərbaycan cəmiyyəti, Azərbaycan dövlətini bu reallıqla barışdırmağı bacarmaq lazımdır. Onun üçün də xalq diplomatiyasıdır. Son dövrdə bu sülh platforması ortaya atdılar. Mübariz bəy dedi ki, sülh platforması aprel döyüşlərinin ən əziz balası oldu. Çox təəssüf edirəm, aprel döyüşlərinin balası, övladı əgər sülh platforması oldusa, aprel döyüşlərinə mən çox təəssüflə yanaşıram. Rus dilində yaxşı çıxır o məsələ, deyirik, qara radiyalanmışam. Dağdan sıçan əmələ gəldi. Əgər elə olacaqsa, biz aprel döyüşlərinin ucu qiymətlərinsə, çox yanlış bir mövqə olacaqdır. Biz əksinə gözləyirik ki, aprel döyüşlərindən sonra Azərbaycanda müharibə həb yolunu tutan təşkilatlara, cəmiyyətlərə, xəttlərə dəstək veriləcək və
Onu da görürük ki, o təşkilatların əlini, qolunu qırmağa da çalışırlar. İstəməzdik o yoldan geçsin. Yəni, o sülh platforması deyilən yoldan geçsin, istəməzdik. Amma görürsünüz, bu baş belədir. Deməli, elə fikirlər var çox təəssüf ki. Mən aprel döyüşlərinə Qarabağ, Dağlıq Qarabağ məsələsinin hərbi yolla həllinin bir testi kimi, bir yoxlama variantı kimi baxdım. Neçə illərdir o mübahisələr gedir ki, Dağlıq Qarabağ münaqişəsi hərbi yolla həll olacaq, yoxsa diş vasitələrlə sülh yolla həll olacaq. Biz hərbi yolun tərəfdarı olmuşuq. Mən isə bilirəm ki, aprel döyüşlərinə fərqi yoxdur onu bugün araşdırarkən kim başladı birinci, nə oldu? Fakt ortadadır ki, hərb meydanında məsələ həll olmağa cəhd göstərəcək. Bu fakt ortadadır. Onsa o tarix bu, belə bir deyim var ki, müharibənin ilk qurbanı həqiqətdir. Müharibələr haqqında 2000 bundan qabaq başlayırıq, müharibə haqqında da indi də heç bir vahid bir mövqə yox. Hər öz versiyası, öz həqiqəti ortaya qoymağa çalışır. Ona görə də özümüzü yormayaq oradakı kim başladı, kim nəcirlədi. Fakt budur ki, hərbi yol hər üzə gəlir. Və burada vaxt azaldığına görə tezislərinə getmək istəyirəm mən. Üç amili biz yoxladıq aprel döyüşlərindən bağlı. Azərbaycan cəmiyyətinin, Ermənistan cəmiyyətinin hərbi yola hazırlığı və münasibəti. Azərbaycan ordusunun, Ermənistan ordusunun hərbi yola hazırlığı və özünü göstərdiyi, nümayiş etdirdiyi vəziyyət. Üçüncü, beynəlxalq birliyi, beynəlxalq təşkilatların, böyük dövlətlərin, qonşu dövlətlərin bu məsələyə münasibəti. Yəni bu müharibədə müttəfiqlik məsələsi. Kim kimin tərəfindədir? Bu üç tərəf vacib məsələnin nöqteyində mənə sevmək ki, yanaşmalıyıq. Və bu üç məsələnin hər birinə qısa şəkildə desək, yanaşsaq Azərbaycanın xeyrinə olur. Azərbaycan cəmiyyətinin mövqeyini gördünüz, kütləvi şəkildə insanlar heç kəs tərəfindən hazırlanmadan, xüsusi ya Hitleri və ya başqasının təbliğatı olmadan, o səviyyəli təbliğatı olmadan Azərbaycan cəmiyyəti şəhid olmağa kütləvi şəkildə hazırdır. Yəni bu elə belə gəlişi gözəl söz deyil, bu reallıqdır. İnsanların içərisindən gələn bir hissəsidir. Ermənistan cəmiyyətində isə meyitlər gəldikcə dağıntı bir vəziyyətə götürürdü. Etiraz aksiyaları keçirilirdi və s. Qısaca bunu mən demək istəyirəm. Hərbi baxımdan, hərbiçi deyilik, amma görünən nə oldu? İstənilən müharibədə, əgər ki, bir-birinə düşmən ölkə üzrə dayanıbsa, ən vacib məsələ ilk eşelonun müdafiə istehkamın hazırlanmasıdır, müdafiə xəttin hazırlanmasıdır. Ermənilər də bilirsiniz ki, Mannergeim xətti ilə müqayisə edirlər ki, heç kəs keçə bilməz, Azərbaycan əlin qolunu açarsa, Yevlağ Gəncəyə qədər gələcək. Bunlar hədələyirdilər. Az vaxtın içərisində, bir gün içərisində, yəni mən şahid kimi də deyə bilərəm ki, aprel ayının 3-də cəhbənin ən qaydar nöqtəsində idim mən, Qarabağ təşkilatının 15-16 nəfərli heyəti ilə. Bir nəfərimiz orada başından yaralandı. Yəni sağımıza, solumuza mərmə düşürdü. Tankın yanında dayanmışdı orada, səngərdə dayanmışdı. Camaatı rəhv olur yəsində görürdü orada. Yəni hərbi baxımdan mən demək istəyirəm ki, bir neçə saatin ərzində, bir gün ərzində Ermənistanın ilk cəhbə xətti yarıldı. Bu dünya praktikasında görməmiş hadisədir. Yəni Azərbaycan olursa bunu da göstərdi. Üçüncü məsələ mən demək istəyirəm ki, müttəfiqlər məsələsi. Ermənistanda daxil olduğu ketimeti Ermənistanın arxasında dayanmadı, faktor ortada oldu. Amerikanın, Qərbin, Avropanın münasibətində kəskinlik hiss olunmadı, Azərbaycan çox çəkinirdi ondan. Rusiya əsas oyunçu kimi ortada oldu. Azərbaycan tərəfinə Türkiyədən, İrandan, Pakistandan açıq dəstək gəldi. Türkiyənin müdafiə naziri Azərbaycanın müdafiə nazirinə telefon danışıq apardı. İranın müdafiə naziri Azərbaycanın müdafiə naziri Ermənistanın yox. Deyirlər bəzən ki, Ermənistanın tərəfindədir İran. Azərbaycanın müdafiə naziri telefon açdı. Məzmunu məlum deyil, amma o situasiyada telefon açmaq özü də mənası var. Eyni zamanda Pakistandan da bir mövqe görür. Ona görə də mən hesab edirəm ki, cəmiyyətləri mən hələ kənara qoyuram ki, Türkiyə cəmiyyəti ayaq üstəydi. İranda cəmaat yüzlərlə yığıncaqlar, toplantılar, yürüşlər keçirildi ki, Qarabağ müharibəyə gəlmək istəyir. Heç kəs öyrətməmiş onları. Yəni, bax, bu faktlar ortada oldu. Ona görə də mən hesab edirəm ki, aprel döyüşlərinə Dağlıq Qarabağ münaqişəsinin hərbi yolla həllinin mümkünlüyü baxımından yanaşmaq lazımdır. Bax, burada indi orada qoyulub tezislərdə itkilər və s. və ilaxır. O da saymaq indi bizdə rəsmi 93 nəfərin şəhid olduğu deyilir. Başqa itkilərimiz də olubdur. Bir məsələni mən orada Azərbaycan tərəfinin çevik hərəkət kimi dəyərləndirirəm ki, Azərbaycandan 700 nəfərin imzası ilə
İnsan Hakları Məhkəməsinə müraciət göndərildi ki, aprel döyüşlərində Azərbaycanlara zərər verib, yəni cəbhə bölgəsində yerləşən insanlara çox çevik bir hərəkət idi. Ermənistan ona cavab verməyə çalışdı, hətta bu yaxınlarda mətbuatda siz də yəqin izlədiniz ki, Dağlıq Qarabağın qondarma rejimin nümayəndələri öz nümayəndələrini göndərmək istəyirlər həmin məhkəməyə, amma Avropa İnsan Hakları Məhkəməsi onların müraciətini rədd elədi ki, sizin əsasınız yoxdur, sizi heç kəs tanımır, burada təmsil olmasınız. Yəni, Azərbaycan uğurlu bir adam kimi deyərdim orada, amma yenə deyirəm ki, o itkiləri saymaq o qədər də vacibdir, müharibədə itki də ola bilər. Yenə də qaydıram onun üzərində ki, hərbi yolla bağlı. Burada mən sizin diqqətinizə çatdırmaq istəyirəm iki dənə baş vermiş hadisənin nümunələri. 2008-ci ildə Gürcüstan nümunəsi hərbi yolla Abxaziyanı, Cənubi Osetiyanı özünə qaytarmaq cəhdi uğursuz nəticələrlə arxasında qərb dayanmışdır. İkinci cəhd Azərbaycan ictimai rəyində o qədər də yer almıbdır bu nümunə, amma ekspertlər yəqin bilirlər. Şri Lanka nümunəsi var. 1983-cü ildən 2005-ci ilə qədər Şri Lankada təxminən bizim problem, oxşar bir problem mövcud idi. Orada Tamillər mərkəz hakimiyyətə qarşı mübarizə aparırdı. Xeyli uğur əldə etmişdilər. Sayları da çoxdur onların, yəni milyonlardan gedir onların sayı Şri Lankanın ərazisində. Hami dövlətləri də vardı, Hindistan onları hamini eləyirdi. Yəni bu ağır bir problemdir, burada vaxt yox danışdırmağa. Uzun müddət danışıqlar getdikdən sonra 2005-ci ildə yeni prezident gəldi Şri Lankada və məsələni qoydu ki, hərbi yolla həll olunacaqdır məsələn, 23 ildən sonra. Biz də 25-26 ilə yaxınlaşmışıq, biz də yəqin qərarımızı verməliyik artıq. Və 4 il ərzində 2009-cu ildə Şri Lankada o məsələni həll elədir. Bu günləri Şri Lanka unitar dövlət olaraq mövcudluğunu davam elətdirir. Yəni hərbi yolunu bəlkə də dünyada da yeganə bir ətraflı bir nümunədir. Şri Lanka nümunəsindəki hərbi yolunu məsələni həll eləyə bildilər. Gürcüstan həll eləyə bilmədi, Şri Lankada həll olundu, Azərbaycan bu nümunələrdən istifadə eləməlidir. Burada da vacib məsələ daxil faktorlar öz yerindədir Azərbaycanda, xarici amillər ortada olmalıdır. Biz bu yaxınlarda bir dəyərmata keçirdik, İslam Həmrəliyi və Qarabağ. Günləri İslam Həmrəliyi ilidir, bir dəyərdir. İslam Həmrəliyi ilidir və orada da məsələnin vurguladık ki, Rusiyanın insafa gələcəyi nə ümid mənasızdır. Qərb Azərbaycanı dəstəkləməyəcəkdir və dəstəkləmir. Təxminən 1920-21-ci situasiyası yaranır. O dövrdə Qərb regiondan çıxdı, regionu bıraxdı Rusiyanın ixtiyarına. Rusiya qarşı Türkiyə, biraz da İranın dəstəyinə. Mübahisəli məsələlərin bir hissəsi Azərbaycanın xeyrinə həll olundu. Zəngəzurda dayana bilmədik, verdilər. Naxçıvanı saxladı, Dağlıq Qarabağda kompromisə getdilər ki, avtonomiya verdilər. Təxminən eyni situasiya yaradı. Ona görə bizim mövqeyimiz həm daxili döyüşlərin nəticə çıxardığı biri ona dirənməliyik ki, Azərbaycan Rusiyanı neytrallaşdırmaq və öz maraqlarına uyğun məsələni həll eləmək üçün İslam dövlətləri, birinci növbədə Türkiyə, İran və Pakistan arxalanmalıdır. Onu da bəzi mətbuatda mən eşidirəm ki, Səudiyyənin adını deyirlər. Amma biz hesab edirik ki, bu ölkələrin içərisində kifayət qədər müstəqil öz siyasətini yerdən İslam dövlətlərinə arxalanmaq lazımdır. Bunu Türkiyədə görürük, bunu İranda görürük, bunu Pakistanda görürük. Səudiyyə Amerika ilə bir yerdə getdiyinə görə müstəqil siyasətinə inanmır və yaxud başqa birisi. Onlar da kömək ola bilər. Yəni təxminən mən istəyirdim ki, Afrika döyüşlərlə bağlı bu nəticəni özünüz üçün həm dövlət, həm də cəmiyyət səviyyəsində çıxardı. Təşəkkür edirəm. Çox sağ olun hakim müəllim. Mübariz müəllim. Bir dəqiqə sonra asaq mənim o sülh platforması cəmi 3 çıxışımız olacaq Açıq bəydə, yəni mən yaxşı izah vermədim, geniş izah vermədim, yəni Açıq bəydə biraz səhv təsəvvür yaratdı. Aprel döyüşləri hərbi, siyasi, geosiyasi, iqtisadi bütün parametrlərdə Azərbaycanın gücünü nümayiş etdirdi. Burada Arzu xanım var, yaşlı adamlar var, eləcə gənclər var. Mən xüsusən bu fikri təkrar deyəcəm, o gənclər üçün deyəcəm ki, Azərbaycanda ermənilərlə diyaloqa münasibət nə tər olubsa, o ağac, o kötək tək Arzu xanıma, Zərdüş bəyə, Əli Abbasova dəyməyib. Onun bir qismi də mənə dəyib, Arzu xanım burada şahidlik eləyə bilər. Arzu xanım şahidlik eləyə bilər ki, Karim Ohacaniyanı, Qarabağ ermənisini Bakıya biriz evə gətirən müraciət Arzu xanım olub, amma işi mən təşkilləmişəm. Dövlət rəsmlərindən işi mən görmüşəm. Bizdə heç də deyəm, nəsə filan biz olmuşuq. Yövümüz üçün. Siz bizi dövmüsünüz. Dövmüsünüz ona görə. Demək, 2000-ci illər əvvəllərində Helsinki Assambleyasının beynəlxalq konfransı yubiley təhdiri Bakıda keçirib.
60-50 neçə erməni iştirakı ilə o təşkilat, o tədbirində Azərbaycan tərəfdən koordinatoru mən olmuşam. Və Azərbaycan hökumətinin, erməninin Bakıya gəlmək münasibəti nətərdir? Bunu Azərbaycanda heç kəs mən qədər bilə bilməz. Heç kəs, icazə bilir. Mən indi Azərbaycan hökumətinin, qabaq biz erməndən qorxurdu, Azərbaycan hökuməti erməndən çəkinirdi. Erməni, Amerikanın, Türkiyənin, İranın kimin deyirsiniz? Agenti bilirdi və deyirdi ki, Türkiyədən də gələn erməni bizə təhlükə yaradacaq, ona görə qəbulləmirdi. Amma indi Azərbaycan aprel döyüşlərindən sonra özünü o qədər güclü hesab edir ki, erməninin diyaloğu özünü xeyrinə hesab edir. Ona görə sülh platforması, Azərbaycanın gücünün göstəricisidir. Qaldı ki, müharibəyə Açıq Nağının rəhbəri ilə deyil Qarabağ Azadlıq Təşkilatı müharibədə istədiyinə nail olub. İndi müharibənin, mən hansı ki Açıq Nağının bütün yolunu düzgün hesab edirəm, amma indi müharibənin bu regionda qızğın tərəfdarı Açıq Nağının təşkilatı deyil, Rusiyadır. Rusiya Azərbaycanı da silahlandırır, Rusiya Ermənistanı da silahlandırır. Və Rusiya silahdan da əlavə pul qazanmaq niyyətindədir. Haçansa bu regionu çəpərləyəcək, bu regiondan müharibə gedəcək, silahlar istehlak olunacaq, yenidən dəzdən Azərbaycana və Ermənistana silah satılacaq. Və salam. Çox sağ olun, Bərzi müəllim. Asad müəllim, sizin... Mən iki məsələyə münasibət edilmək istəyirəm. 2 dəqiqə xanış edin. Yaxşı, çox qısa. 1-ci aprel hadisələrinə gəlin. Mən də ekspertlərə diqqətən dinlədim və hər üzrünü fikirlərimi mən tanışam. Amma məncə aprel hadisələrinə gələn yol 2011-ci ilin Kazan görüşündən başladı. Niyə? Ona görə ki, 2011-ci il Kazan görüşündə Kazan görüşünə hazırlıq ərəfəsində Peterburqda ki, Xarici İşlər Nazirləri görüşdü və o görüşdən dərhal sonra Azərbaycanda parad keçiriləcəyi barədə məlumat yaydı. Halbuki o məlumatı yaydı müxalifət qəzetlərindən biri, sonra hətta Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri bu xəbəri təqsim elədi ki, yox, parad nəzərdə tutulmur. Yəni, hətta o da məlumatsız idi ki, belə bir parad keçiriləcək və ondan sonra proseslər elə deyil, Azərbaycan öz gücünü nümayiş elətdirməliydi. Proseslər getdi və ölkə rəhbəri başa düşdü ki, Səfər Əliyevə olan inamsızlıqla müharibə hansısa bir uğurlu əməliyyat aparmaq olmaz. Ona görə Müdafiə Nazirinin rəhbərliyi dəyişildi. Sonra müəyyən proseslər getdi. Mən bunları çox uzatmaq istəmirəm. Amma onun o fikirdəyəm ki, aprel döyüşlərinin anonsu məhz Kazanda verilir. Çünki həmin görüşdə xatırlayırsınızsa Azərbaycan prezidenti Rusiyanın təklif elədiyi, mən bunu xüsusi qeyd eləməsin, Rusiyanın təklif elədiyi Azərbaycanın xeyrinə olmayan bir müqaviləni, amma deyirdi ki, Qoqqoqdadır, imzalanma ərəfəsindədir, amma Azərbaycan prezidenti bunu imzalamadı. Bu məsələ birinci məsələyə münasibətdir. İkinci, Azərbaycan mətbuatının, Əvəz bəy, siz bilirsiniz ki, biz artıq 3 ildir monitor qarafarıq Azərbaycan mətbuatının Qarabağ münaqişəsinin çıxandırmasına. Mən elementar bir dənə misal çəkəyəm, çox vaxtınızı alınmaq üçün. Demək ki, ötən il apardığımız monitorların nəticəsi nə idi? Aprel ayında, aprel hadisələri vaxtı, aprel-may aylarında bununla bağlı çoxlu yazılar getdi. Amma iyun ayında emal olunan materialların cəmi 5,6% Qarabağ münaqişəsinə həsr olunur. Tək aprel hadisələrinə yox, Qarabağ hadisələrinə. İyul ayında 3,1%, avqust ayında isə cəmi 2,1% Qarabağ hadisələrinə həsr olunur və bu materialların da demək olar ki, böyük əksəriyyəti Müdafiə Nazirliyinin, Xarici İşlər Nazirliyinin və rəsmi strukturlarının məlumatıdır. Cəmi, mən bu saat rəqəmi sizə dəqiq deyim, cəmi 56 material var idi ki, 56 material 3 ay ərzində emal olunan materiallar içərisində. Cəmi 56 material özəl material idi ki, eksklusiv onu jurnalist özü hazırlamışdı, hansısa cəhbə bölgəsinə getmişdi və yaxud kimdənsə müsahibə almışdı. Bu nəyə gətirirəm? Əvəz bəyin əvvəldə deyib ki, qayıtmaq istəyirəm ki, mətbuatımız doğrudan da bu məsələyə münasibətdə hələ də biz istədiyimiz reaksiyanı verir. Təşəkkür edirəm. Çox sağ olun. Mən Seymur Kazımın buradadır. Mən bir şeyi Seymur bəydən istəyirdim, soruşam. Çünki aprel hadisələri vaxtı biz hamımız, yəni təbii ki, kimin imkanı var idi cəhbə bölgəsinə getməyə gedə bilirdik. Hakim mənim qeyd elədi. Biz üçündə oradaydı, biz də ikisində oradaydıq. Bizim əməkdaşımız Bəxtiyar və bir neçə jurnalistlərimiz Tərtərdə idi ki, həmin ərəfədə, Bərdə və Tərtərdə. Və demək olar ki, aprel hadisələri vaxtı bizdə çoxlu illüziyalar var idi.
Biz təsəvvür edirdik ki, artıq cəbhə bölgəsində olan bütün yerli əhali hamı oradan qaçıb. Ancaq gedib yerdə vəziyyəti görən adamlar tamam fərqli sözləri deyirlər və biz tamam fərqli şəkil görürdük. Mən sizdim Seymur bəy bu barədə, çünki Seymur bəy o ərəfədə Tərtər Ağdam bölgəsini tamamilə qarış-qarış gəzdi və bütün kəndlərdə olmuşdu. Mən istəyirəm iki kəlmədən bariz mən desin, sonra bir sesiyanı yekunlaşdıraq. Buyurun. Seymur, sən apada mən köyü mübariz bəy. Aprel hadisələrinin, yəni həm başlayan səbəbləri, həm ondakı sonraki məsələlər barədə çox ciddi şəkildə ictimai müzakirələr keçirirsiniz. Bəli, mən bu jurnalist kimi həm aprel ayının əvvəli 2-5 aprel tarixi, o cümlədən də aprel ayının sonunda. Nədənsə çox adın sonunda heç zaman hatırlamıyorum, çünki əsas bizim uğurlarımız 27-29. Vaxtlara təsadüf edir. 26 və 28-də Tərtər, Ağdam, Bərdə, Ağcabədi. Yəni bu rayonlarda oldu, yəni çalışırdıq ki, əsasən cəbhə kəndlərində yaxın ərazilərdə oldu. Çünki jurnalist olaraq bizim cəbhədə iştirakımız təmin olunmamışdı. Yəni özünüzü də gördünüz, aprel ayının 7-sində, 8-də Müdafiə Nazirliyi bir grup xarici jurnalisti yığdı cəbhə bölgəsinə apardı. Yəni orada əhali evlərindən qaçıb eləmişdi. Yəni bu çox yalan deyilən bir məlumat idi. Sadəcə olaraq ailə kişilər və ailə başçıları öz həyat yoldaşlarını, övladlarını, yaşlı valideynlərini təhlükəsiz ərazilərə köçürürlər, evakuasiya edirlər. Yəni kəndlərin boşalması, yəni bu yalan informasiyadır. Onlar insanları, ailə üzvlərini təhlükəsiz əraziyə köçürdükdən sonra özləri evlərdə qayıdırlar. Yəni mən bunu hardan bildim? Tərtərdə və Ağdamda gecə mən bir neçə evdə qaldım. Yəni, ev, kişilər ailəsini çıxardıb öz evlərinə qayıdır. Kənddə kişilər qaldım. Mən də getdim, onlar onun evdə qaldım. Yəni, özüm orada həm min atanlara səsini çox aydın eşitmək olurdu, həm kənddəki vəziyyətlə yalı qiymətləndirmək olurdu. Yəni, əhalinin, mən sizə deyim ki, ruh yüksəkliyi bəli, rayonlarda da daha çox nəzərə çarxırdı, amma rayonlarda bir qədər təhli qorxular var idi. Bu qorxular, mən deyərdim ki, çox çərçivələr olsun ki, Azərbaycan Genofondunun bir mənada mənfi təsirini gətirib çıxara bilər. Çünki o ərazilərdə, mən daha sonra avqust ayında 2016-da o ərazilərdə olduq, bir araşdırma vardı, burada. Orada az yaşlı uşaqların və yeni doğulan uşaqların çox ciddi psixoloji problemləri. Çünki epilepsiya xəstəsi uşaqların sayı çoxalmışdı, hətta bir nəfər az yaşlı uşağı xərçəng xəstəliyi də düçar olmuşdu, rəhmətə getmişdi. Orada ana bərkində olan uşaqların valideynlər qorxu keçirdir, onlar daha sonra dünyaya gəlir, onların aqibəti nə yerdə olacaq. Yəni, mən aprel hadisələrindən sonra, ümumiyyətlə, söhbət aprel hadisələrindən getmir. Bu insanlar 20-25 ildir şəraitdə yaşayırlar. Yəni, özünüz təsəvvür edin, 25 il ərzində böyüyən bir xanım 25 ildən sonra ana olur və bütün bu qorxu hissini daşıyır üzərində və bu ipsən keçir. Yəni, bu cür nəticələrdən danışdığımda mən çox xahiş edərdim ki, bu məsələdə nəzərə alınsın. Çünki rayonlarda, kənd yerlərində psixologlar yox, demək olar. Uşaq psixologu ümumiyyətlə sosial işçilər yox, pediatrlar çox az məhdud sayda fəaliyyət göstərir. Yəni biz bəli, müəyyən əraziləri azad edirik, amma nəzərə alaq ki, əsas insandır da, insanlarımız idi. Yəni bu məsələ ilə bağlı mən çox xahiş edərdim ki, gələcəkdə yəni bununla bağlı xüsusi bir tədbirlər keçirilsin və əlaqədar təşkilatlardan insanlar dəvət olunsun. Yəni sualınız olsa, mən buradayım. Çox sağ olun, sevim mənim. Çox aktual mevzunu bildiyinizi bildiyim için size sağ verdim ve doğrudan da aprel hadisələrinin neticeleri tek bizim itkilerimiz, yani şehitlerimiz değil, aynı zamanda həmin ərazidə yaşayan ve daimi olarak o torpağla temasda olan travma almış insanlardı. Bunu mən Sarıcalı'da gördüm. Bunu mən demiyorlar ki, artık Sarıcalı'ya ikinci, üçüncü dəfə bunu Əfəddə gördüm. Yani adamlar doğrudan da nə qədər bu aprel hadisələrində istifadə olunan yeni silahlardan xüsusən fosforlu silahdan qorxan adamların demək ki, vahiməsi onların daha çox idi və insanlar nəinki
onun səsindən və onun zərəsindən, eyni zamanda onun müəyyən şayələr var idi ki, o bioloji nəsə bir onlar ki, silah kimi istifadılır, ondan da çəkinirdilər və adamlar sahəyə getdikdə belə artıq çox ehtiyatlıdırlar. Yəni, hamı apreldən sonra Allaha yalvarırdı ki, yağış yağsın, heç olmasa yəni, nəticəyin təsiri geçsin. Mübariz müəllim və Akif müəllim söz istəyirdiniz deyəsən sonunda və mən sizə... Mən deyəm, sonra sən yəkinləşdirəm. Bölgədəki cəhvə bölgəsinin vəziyyətlə bağlı, yəni deyirəm, apreldin üçündə Göran boyda Ağca kənddən tutmuş, Tərtərin Qapanlı kəndi, Qaradağlı kəndi, o ərazilərin hamısında olduq. Yenə deyirəm ki, əhalinin içərisində qətiyyən panika söhbəti yoxdur. Ta ki, məlum qrup dağıtmışdı, teleqraf dirəyi yıxılmışdı, gəlib onu düzəldir. Cəmaat öz gəlib düzəldir ki, qaldırmaq lazım, işıq yoxdur, telefon yoxdur. Yəni, bax, belə bir əhval yəni gördük. Ağdamı Xındırıstan kəndinin yanında balaca bir kənd var, Bağlı kəndi deyirlər. Orada ilk şəhid həmin gün dəfn eləmişdir, onun yaşında 7 saat arası 7-8-9 orada oturduq. Mərmilər düşürdü 10 metriyə, 50 metriyə. Cəmaat oturmuşdu, yaşlıyırıb ki, heç də baş vermir. Yəni, çox qəribə bir şeydir. Ona görə bu əhvaliyyə çox yaxşıyır. Bu bir. İkincisi, Mübariz Bəyin dediyi məsələ ilə bağlı ki, regionda müharibənin başlanmasını daha çox Rusiya istəyir. Bu cür tez istəyir səsləndirilir. Müxtəlif müzakirələrdə mənə qarşı deyilibdir bu sözlərdəki. Yəni, bu Ermənistan da, Azərbaycan da arxasında kimlərsə durub atırlar oyuna, bunları döyüşdürürlər, qazanan onlar da bunlar. Mən o argumenti qəbul edirəm. Mənim qarşısına olan düşmən Ermənistandır, Ermənistandır. Boksiyonları hələ bir sponsorluq edir, çıxardı ringə. Ringdə o boksçular döyüşürlər də, onun arxasındakı kimsə mənim arxamda dəyənib sonra görə vuruşmayacaq, sən qələbəyən qazanırlar. Eyni şeydir qladiyatorları, çıxardırlar ortaya qladiyatorları ki, ölümdürün mübarizəsinə. Kimsə onu çıxartmışdı, orada yaşamalı şey öldürməli də olur. Belə yanaşmaq lazımdır. Mən öncə bilirəm ki, o atpiskaları qurtarmaq lazımdır. Bu iki və yaxud mən dediyim fikrimi davam elətdirəm ki, qərblə bağlı bu məsələlərdə, deyirsiniz, maddi, yeniləşmə maddi prinsipləri. Son dövrdə ermənilər çox tez-tez deyirlər ki, Viyana və Sankt-Peterburq razılaşmalarını həyata keçirmək lazımdır. İzlədim, getdim, çıxdım ki, bu nədir ki, ermənilər bunu düşünürlər. Məlum oldu ki, orada razılaşdırılıb ki, cəbhə bölgəsində hadisələrin, baş vermiş hadisələrin araşdırılması, qarşıda alması, mexanizminin yaradılması. Budur deməli həll olunan məsələ bu təşəbbüslərlə bağlı. Budursa onda biz qarabağ məsələsinin həllini necə gözləyə bilərik yollardan? Çox sağ olun. Mən mətbuatla bağlı, burada mən bir dənə söz deyim. Azərbaycan mətbuatını Qarabağdan yazmaması mümkün deyil. Tek informasiyaya getdi. Ramız müəllim müşavirəsi yapsa gəlir. Və həmin müşavirənin nəticəsi ilə ki, yəni əlinizdə gəlir, fakt varsa yaz. Yəni ona görə sizin izlədiyiniz saytlarda o məsələ o cürə qoyula bilər. Qaldı ki, burada səsləndi Rusiyanın da mövqeyi ilə bağlı. Mən regionda, ümumiyyətlə, Ermənistanla bağlı vəziyyəti, ümumiyyətlə, regional vəziyyəti izləyən təşkilatın rəhbəriyəm. Ən birinci işimizsə cari vəziyyəti izləməkdir. Rusiyanın bugünkü mövqeyi erməni-pərəst mövqeyi deyil. Rusiyanın bugünkü mövqeyi Azərbaycan-pərəst mövqeyi deyil. Rusiyanın bugünkü mövqeyi öz maraqlarına xidmətini və özünün də maraqlarının müdafiəsində, mən bayaq dedim, tamamilə yeni elementlər qaldırır. Ona görə, deyək ki, misal üçün, mətbuat bir də görsən, o zirədə Akif bəy, bizim ən gözəl, misal üçün, Akif bəyin Qarabağ məsələsinə, ümumi milli məsələlə münasibətin şübhə altına qoymaq, belə deyək, bir yararası üzüldüm, adamın ağzının əyilməsi, gərək ağzının əyilə o mənədə. Yəni, hətta Akif müəllim o zirə başlamışdır ki, yəni, mən tutaq ki, kimsə deyir ki, bu ziyanlı fikir. Biz Rusiyanın mövqeyi, ən vacib məsələ odur ki, biz Rusiyanın mövqeyi dəyib bilməliyik, dəyişən nə dəyişib və ona da uyğun siyasətimizi qurmalıyıq. Qərbin mövqeyinə gələndə isə, mən sizə tam əminlə deyirəm ki, mən bayaq o qərbə müraciət təsadüfən eləmədim. Amerikanın mövqeyi olmasa, biz Rusiyanın mövqeyi dəyişə bilməyəcək. Gözlə, Rusiyanın hərbi mövqeyindən deyilir. Mövqeyi siyasi, geosiyasi mövqeyindən informasiya resursları prizmasından deyirəm ki, Amerikanın mövqeyi ortalığa çıxmasa, regiona gəlməsə, Rusiyanın mövqeyi qəbul edir. Türkiyənin mövqeyi olsa bəs eləyəcək, Amerikanın mövqeyi lazım deyil. Yox, Türkiyənin mövqeyi heç bir şey yəni. 21-ci deyil, Türkiyənin mövqeyi olsa bəs eləyəcək. Çox sağ olun, minnətdarım hər üç məruzəçilərimizə və indi xahiş edirəm.
bizim o bir sessiyə başlamaq üçün bizə imkan verin. Əli müəllim, Arzıq xanım və Eldar müəllim burada da. Əli müəllim, mənim yerimdə oturacaq. Mənim yerimdə oturacaq. Yox, qutarmayın belə. Zahid onun gülür. Hə, yox. Hə, siz prosto dörddə olmalısınız. Prosto yazılı qıraq. Bizim BMM-lə götürdüyümüz vaxtın limiti var. Və mən çox təəssüf edirəm ki, belə böyük tədbir üçün biz bir gün sərf eləyəcəyimiz halda çox məhdud 2 saat sərf eləmişik. Yəni, bunun da müəyyən səbəbləri var. Bilirsiniz ki, vətəndaş cəmiyyətinin imkanları sıfırdan da aşağıdır. Yəni, biz belə tədbirləri yalnız öz entuziazmlarımızın hesabına edirik. O baxımdan da bugün elə vətəndaş cəmiyyətinin nümayəndələri kimi də biz çalışırıq ki, özümüzü heç olmasa vaxta məhdudlaşdıra bilər. Mən çox hörmətli Əli Abbasovu təqdim eləmək istəyirəm. Siz Əli müəllimi hamı tanıyır. Sadəcə gənclər və bizim qonaqlarımız var ki, ola bilsin ki, Əli müəllimi tanımırlar və Arzu xanım da demək olar ki, bizim məruzəçimiz kimi Helsinki Vətəndaş Assambleyasının sədri və Ləzzət Azərbaycan həm sədri və Azərbaycan Milli Komitəsinin sədri. Arzu xanım da çıxış edəcək. Arzu xanım və Əli müəllimin sessiyasında daha çox Ermənistan və Azərbaycan cəmiyyətlərinin reaksiyası, Dağlıq Qarabağın Azərbaycan erməni əhalisi, çünki indi artıq o cəfə xətti və birbaşa olaraq onların vəziyyəti necə idi, yəni onlar nə itirdilər, nə qazandılar və ümumiyyətcə cəmiyyətdə psixoloji durum, informasiya müharibəsi və gözləntilər. Yəni bu mövzularla bağlı azıqımız əlim və yaxud əlim, mən sadəcə siyahıya uyğun olaraq əlim əlim yazmışdır, ancaq sizi hanımları əlbəttə bu mövzumu mən çoxdan gözləyirdim və indi problemi budur ki, mən necə qısa izah edəyim öz fikirlərimi. Mən birinci onunla başlamaq istəyirəm, tarixdən başlamaq istəyirəm. Yəni, məni həmişə maraqlandırırdı ki, niçin məhz bu aprel döyüşləri belə diqqət mərkəzində oldu və həmən o hadisələrə 4 günlük müxaribə ad verildi. Niçin mənim üçün bu sual idi? Çünki müşahidə elədiyiniz hadisələr onu sübut edirdi ki, provokasiyalar hər zaman var idi və şiddətli döyüşlər də var idi. Çox vaxtı mən mübariz müəllimədə narahat edirdim ki, mübariz müxaribə başlayıb. Çünki yanvarda 21 yanvara qədər gedirdi. Görürsünüz, bu da 4 gün. Bu da şiddətli döyüşlər idi. Çoxlu tələfat da oldu. İnsanlar öldülər. Əskərlərimiz öldülər. Ancaq buna çox böyük bir şərt verilmədi, çox da yayılmadı, qiymət də verilmədi, çox da diqqət mərkəzində olmadı. Bu mənim üçün həmişə sual olur. Və bu nəyin səbəbi, nəticəsi oldu və hansı günlərə bərabər təsadüf etdi, çox bir məsələlər götürüldü. Bundan sonra yanvar ayında NATO samiti oldu və İlham Əliyev bizdən o samitdə çıxış etdi və bağlı qapılar arasında söhbətlər oldu. Keçmiş NATO-nun katibinə həmin o günü Ermənistan tərəfindən provokasiyalar oldu. Bizim sərhədimizdə və döyüşlər başladı. Həmin döyüşlər 17-dən 21 yanvara qədər. Yəni bu bir nümayişlərə, bir demokratik nümayişlərə bir hadisə idi ki, siz o